Bakı Heyvanat Parkının ən hündür nöqtəsindən şir həmişə şirdir, mənim qardaşım. Leylanın ilk at gəzintisi. Bunu yeməyini baxıram, mən də yemək istədim. Elə iştahla yeyir ki. Bunları necə çağırmaq lazım? Tip sat desək gələ. Sən hara gəlmirsən Leyla? Heyvanların yanına. Heyvanlardan hansıları gördün? Biz onu. Sonra? Quşu, quşları. Sonra? Pony. Gəlmişik Bakı Zooparkına, yenilənmiş Bakı Zooparkına. Heyvanlar əməlli başlı kökəlib. Bilməm bayramda bunlara nə yediriblərsə. Fil boyda olublar. Gələnlərə baxın, incəlirlər. Biz insanlar otururuq terrasda. Otururlar terrasda. Normal incəlir. Bu qazlardan tərtərdə də var da, gəlib orada baxarıq. Gözdə bir ayını çəkim sonra. Buna baxın, özünü küləyə verir. Deməli, burada bayquşa rast gəlir, bayquş. Bəziləri deyir ki, vay mənasındadır, vay quşudur da, yəni kədər, yas quşudur bu. Bəziləri deyirlər ki, bu o vaxt bəylərin quşu olub, bəyquş. O vaxtdan adı bəyquş, bayquş qalıb. Ceyranım, a ceyranım, küsmə məndən a ceyranım. Ceyrandır bax. Uzun qulağa bax. Sizin adınızı o qədər lazımsız adamlara deyirlər ki, Allah, bu nədir, bu təbii ehtiyacını ödəyir ki bu. Eşşək geçi. Görürsən söz danışıram, qulaq asda. Bəbəyə bax, üzünə tüpürməyə adam axtarır bax. Loppa ilə tüpürməyə adam axtarır. Və zooparkın ən çox izlənilən heyvanlarından biri. Millətə baxan, hamı bunlara baxır. Yazıqlar küncə sıxılıb bu adamlara baxırlar ki, bunlar bizdən nə istəyirlər. Biz eyni atanın qollarıyıq. Leyla, denəm dostum Qunduz. Dostum Ulduz. Qunduz. Qunduz, dostum Qunduz. Deməli, kenguru ilə dəvə quşunu bir dəfəsə Avstraliyadan gələnləri bir stola salıblar. Dostlar, kanalıma abunə olmağı və bol-bol şərhlər yazmağı unutmayın. İzlədiyinizə görə təşəkkürlər.